Respublikasının Ali Başkomandanı Şuşa'da, Ağdam'da sakinlerimizin, Zəngilan'da sakinlerimizin, Füzuli şehrinde sakinlerimizin qayıdışına şərait yaradır. İndi lazım gəlsə Cəbrail'de bu siyahı olacaq, Qubadlı da bu siyahı olacaq. Yəni yavaş yavaş Kəlbəcərlər de olsun və yaxud da indi şəhərin təbii ki abadlaşması, şəhərin infrastrukturu bərpa olundan sonra, orada minalardan təmizlənəndən sonra Azərbaycan vətəndaşları artıq qaçqın köçkün həyatı sayılmayacaqlar. Lakin biz gəlin görək, Xankəndlilər, Xocalılar, Ağdərəlilər qayıdırlar mı? Niyə qayıtmırlar? Niyə Rusiya Sümkaranın qüvvələri icazə vermir? Nəyə görə o ərazilər işğal altında saxlanılmalıdır? Niyə Birləşmiş Millətlər Təşkilatının qətnamələri həmin ərazilərdə riayət edilmir, yerinə yetirilmir? Bunun səbəbkarı həmin o Bakıda, Abşeronda, Naxçıvanda məhv edilən Rusiyadır. Və Rusiya 10 noyabr sazişini ona görə imzaladı ki, artıq bütün Ermənistan ərazisi və işğal altında saxlanılan Xankəndi, Xocalı, Ağdər ərazisinə Azərbaycan Silahlı Qüvvələrinin xüsusi təyinatlı qüvvələri girəcəkdir. Və girsə də artıq Türkiyə, Pakistan da dəstək verəcək və Rusiya məhv ediləcək. Rusiyanın hətta işğal altında saxlanılan əsrlər boyu həmin o Qızıl Orda dövlətinin, Monqol dövlətinin və Teymurlar dövlətinin ərazilərini iddia edəcək. Türkiyə və Azərbaycan əlbəttə ki, o qüdrətdədir ki, Rusiyanın bütün raketlərini, hətta Rusiyanın bütün ordusunu məhv edəcək qüdrətdədir. Və ona görə də biz Milli Fədalı Hərəkatı hesab edir ki, biz böyük düşünməyi, böyük hərəkət etməyi bacarmalıyıq. Rusiyanı böyütmək lazım deyil. İranı da böyütmək lazım deyil. Biz qüdrətli bir dövlətik. Bizim tariximizdə Səfəvilər dövləti var, Atabəylər dövləti var, Ağqoyunlular dövləti var, Qaraqoyunlular dövləti var, Midya dövləti var, Qacar dövləti, Əfşarilər dövləti var. Biz böyük imperiyalar qurmuş bir xalqıq. Ona görə bizim xalqımızı alçatmaq olmaz. Rusiya böyükdür, Rusiya nəhəngdir, Rusiya bizim qardaşımızdır, Rusiya bizim dostumuzdur, Rusiya təhlükədir demək ən böyük xəyanətlərdən biridir. Və bugün mən təəssüfləndim ki, Qabil Məmmədov dünya siyasətini qanmayan, dünya siyasətini dərk etməyən insandır. Arayıq o zaman Azərbaycana təhvil veriləcək ki, Xankəndi şəhəri, Xocalı şəhəri, Ağdərə şəhəri Azərbaycan xüsusi təyinatlı qüvvələrin tam nəzarəti altında keçəcək, nəinki Rusiya sülhməramı qüvvələrinin nəzarəti altında keçəcək. Birincisi, müqaviləni Rus dilində imzalanıb. Müqavilə Azərbaycan dilində imzalanmayıb və yaxud da Ermənicə imzalanmayıb. Biz deyək ki, burada məsuliyyət Azərbaycanın tərəfindədir. Azərbaycan əgər öz ana dilində imzalasaydı, o zaman Azərbaycanın məsuliyyəti altında olardı ki, Rusiya çıxsın mı, çıxmasın mı? Rusiya özü götürdüyü Birləşmiş Millətlər Təşkilatının daimi üzvü kimi bütün hüquqları Ukraynada pozur, Gürcüstanda pozur, Moldova'da pozur. Niyə danışmırsan Qabil Məmmədov? Kırım platformasından. Kırım platforması bütün Avrasiya məkanını Rusiyanı lərzəyə gətirən bir görüşdür. Və orada hələ də onlar o münaqişəni həll edə bilmədilər. Ona görə də məcburən çarəsiz vəziyyətdə onlar Amerikanın NATO-suna, Azərbaycanın nə NATO-ya, nə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına heç bir ehtiyacı yoxdur. Azərbaycan özünü qoruyur. Azərbaycan özü-özünü qoruyur. Azərbaycan heç bir koalisiyanın, heç bir blokun, nə şərq bloku, nə qərb blokunun üzvü deyil, olmayacaq. Azərbaycan Türk yurdudur. Azərbaycan Oğuz yurdudur. Onun ehtiyacı yoxdur o blokların üzv olmaq. Türkiyə 50-ci ildən üzv olub nə qazanıb? PKK-nı mı əngəlləyib? PKK-nı mı qarşısına alıb? Və yaxud da Türkiyə öz silahlı qüvvələrində içində yer alan hərbi birliklərini mi zərərsizləşdirib?